Bu gün səhər saatlarında Salih Rüstəmlinin qardaşı Valeh Rüstəmli onunla görüşə gedib. Bildirilib ki, keçən gecə Salih Rüstəmli bayılıb, amma özünə qaytarmaq mümkün olub. Kanal 13 xəbər verir ki, həmçinin həkim Adil Qeybulla da onunla görüşüb. Həkim Salih Rüstəmlinin aclığı dayandırdığını qeyd edib. Məlumata görə, keçən gecə baş verən bayılma komaya düşməyə səbəb ola bilərmiş. Ona görə də ona məcburi sistem qoşulub və vəziyyətdən çıxarılıb.